Dövlət Sərhəd Xidməti tərəfindən növbəti dəfə təxmini çəkisi 30 kq narkotik vasitənin psixotrop və güclü təsirli maddələrin eləcə də silah sursatın dövlət sərhədindən qaçaqmalçılıq yolu ilə Azərbaycan Respublikasına keçməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin xidmət ərazisində Beyləqan rayonunun İmanverdili kəndinin yaxınlığında yerləşən Sərhədcəstavasın xidməti sahəsində şübhəli şəxs qisminə saxlanılmış 1991-ci il təvəllüdlü Cəlləbal rayon sakini Xəyilov Natiq Məhəsoğlu'nun əlindəki bağlamaya baxış zamanı içərisində 3087 qram qurudulmuş marixuana, 2641 qram heroin, 730 həb metadon, 120 kapsul preqavalin, 1945.8 qram metamfetamin, həmçinin 9 mm kalibrlı 1 ədəd Barrett A6 və 8 mm kalibrlı 1 ədəd Lord T822 tapançaları aşkar edilərək götürülüb. Daha bir hadisə də Beylaqan da qeydə alınıb. Rayonun Ümumanverdili kəndinin yaxınlığında yerləşən Səhər Zəstavası xidməti sahəsində sərhəd boyu ərazidə hərəkət edən Nexia Ravon markalı 90 PN 278 dövlət nömrəli Nissan avtomobili içərisində 3 nəfər şəxsinlə birlikdə saxlanılıb. Avtomobilə baxış zamanı 1 ədəd göy rəngli bağlamanın içərisində 16983 dam 108 qram tiryək və 400 ədəd M40 həbləri aşkar olunaraq götürülüb. Avtomobildəki şəxslərin Bakı şəhər sakinlərı 1998-ci il təvəllüdlü İbrahimov Zaur Məzahiroğlu, 1998-ci il təvəllüdlü Zeynalov Ramiz Rafiqovlu və Şamaxı rayon sakini 1998-ci il təvəllüdlü İbradov Sərvin Sərvəroğlu olması müəyyənləşdirilib. Araştırma zamanı onlar törəddiklər cinayət əməllərinə etiraf edərək əraziyə narkotik vasitə götürməyə gəldiklərini bildiriblər. Bütün faktlar üzrə cinayətçilərə başlanılıb. Saxlanılan şəxslər təqsirləndirilən şəxs qismində cəlb olunaraq barələrində həbs qəti imkan tədbiri seçilib.